imtihan verirler. Yəni ağıl bazarda axır qiymətlidir. Ağla görə qiymət verilir və bazarığa görə qiymət verilir. Belə olan təqdirdə görürsünüz. Biz gəlirik nəyin üstünə? Demək savadlı olmaq lazım. Diplom üçün düşünmək yox. Bax həmin siz dediyiniz fərq ondan ibarət idi ki, biz dünyaya inteqrasiya edirik, Avropaya inteqrasiya edirik. Nədir dünya bazarında qiymətli? Bilikdir. Bizim çox təəssüf ki, Sovet dönəmindən qalan bir yanlış istiqamət vardı ki, bizim üçün diplom maraqlıydı. Bu gün hətta qızları verəndə də, qızları verəndə diririk kimi buna bir mebel də verirlər, üstündə bir diplom da verirlər. Yəni bugün o vaxt kesib, adamlarımız artıq dərk eləməyə başlayıblar ki, savad lazımdır, ağıl lazımdır. Və bax görün indi, mən əlbəttə burada həm müsbət, həm mənfi məsələlər var. Müəllim tuturlar, uşaqları üstə hazırlayırlar, elədir. İndi işə getmək üçün də, tenderdən keçmək üçün də müəllim tuturlar yenə də. Gedib orada imtihan verirlər, hazırlaşırlar ona. Yəni buradan nə məntiqi nəticə çıxdı? Savad lazımdır, ağıl lazımdır. Nə edirsənsə et, kağız keçmir. Ona görə də bizim də əlbəttə təhsil sistemində də bu günləri yeniliklər var, dəyişikliklər var. Tövlükdə görürsünüz, Bolonya sisteminə keçirlər, digər formalar var ki, hətta bu günləri kiminsə xahişini eləmək mümkündür. Əvvəllərdə zəng gedirdilər kiməsə qiymət verir. İndi elə şey yoxdur. Heç kimi üstdən qovmurlar. Oxu, verə bilmədin imtihanı, gələn il sənə şərait yaradılar, oxuyursan imtihan verirsən. Yəni buradan bir nəticə çıxır. Mütləq, əgər istəyirsənsə ağıllı ol. Mən bu ağıldan, savaddan danışanda bəzən yenə ola bilər, Səhərə xanım düz başa düşməsinlər. Necə başa düşə bilərlər? Mütləq ali təhsil almaq lazımdır. Xeyr, silingərlik içində təhsil almaq lazımdır. Bəli. Nə bilim, o metlaq kafel deyirlər. Onu qoymaqsın da hansısa bir sərişdə. Bugün peşə məktəblərinə böyük ehtiyac var. O aydındır. Yəni, artıq orada da ağla, savada ehtiyac var. Sərişdəyə ehtiyac var. Bunun üçün də oxumaq lazım, məşğul olmaq lazım. Kütləvilik sizə nə deyir bu mənada, Hadi müəllim? Mənə gəlir ki, müəyyən boşluqlarımız daha çoxdur. Mən sizə deyim. Siz az öncə dediniz ki, mən tutaq ki, uşağıma əlavə müəllim tuturam. Əgər orta məktəbdə, mən çox üzr istəyərəkdən bunu deyirəm, övladım yüksək səviyyədə təhsil alırsa, tədrisi qənaət bəxşdirsə, mən artıq ona ehtiyac duymamalıyam əlavə müəllimə. Seyir xanım, gəlin biraz da başqa cür baxaq bu məsələyə. Bugün kənd rayonlarında... Yəni, hər şeydə gəncin üzərinə atmaq olmaz axı. Rəhbər. Sizə başa düşdüm. Bugün kənd yerlərində uşaqlar gəlirlər, müəllim tutmadan valideynlərin elə imkanı yoxdur. Gəlib testlə girirlər üstə. Sizə inandırım ki, ən yüksək balla toplayanlar, məsələn, ucqar rayonlarının ucqar kəndlərindən gələn uşaqlardır. Demək məntiqi nə oldu? Bəli. Demək müəllim tutmaq məsələsi, bu da bir, belə deyək də, dəbdimi deyə, ya nəsə belə valideynlərin istəyidir deyə. Bəli. Əlbəttə uşağından tələb eləsin, müəllimin verdiyini öyrənsin. Mən sizə deyim ki, müəllimlər məktəbdə çox belə gərgin təhsil də verirlər. Mənim nəvələrim də oxuyur, görürəm. Buna baxmayaraq valideynlər bəzən o İnusta girmək üçün o test, orada xüsusi bir, hansısa bir uyğunlaşma var. Ona görə bəlkə də gedib oraya hazırlaşırlar. Amma bütövlükdə mən də sizinlə razıyam ki, məktəbdə təhsilin keyfiyyəti artmalıdır. Müəllimlərimiz biraz da məsuliyyətli olmalıdır. Baxın, burada bir maraqlı bir misal gətirəcək. Birinci siniflərə bəzi məktəblərdə elan edirlər ki, valideynlər müəllim seçsin. 8 birinci sinif var. Valideynlər müəllim seçir. Görürsünüz, bir müəllimə 180 valideyn uşağını bu sinifə yazır. Sinifdə 30 uşaq oxumalıdır. Obursu müəllimin sinifinə 3 nəfər yazılır. O da qohum əqrəbası tanışı bilişir. Buyurun. Yəni buradan bir seçim də eləmiyorlar. Buradan haradasa biz buna da getməliyik. Burada görün nə çıxır bizə. Və bu adam ixtisar eləsək, hara gedəcək? Nə ilə məşğul olacaq? Özü fikirləşsin. O müəllim fikirləşsin ki, sabahları onu ixtisar eləyə bilərlər. Sabah onu oradan uzaqlaşdıra bilərlər. Onda evdə gedib xadimi olmalıdır kiminsə evində. Haradasa evdə gedib kiminsə uşağını hazırlamalıdır, nə deyim? Yəni belə bunları biz fikirləşməliyik və belə olan təqdirdə əlbəttə müəllimdə də bir seçim məsələsi olanda. Aydındır. Hər halda fikirdə qüvvət olaraq Hadi müəllim, hər kəs ayrı-ayrılıqla bir fərd olaraq, müəllim olaraq, həkim olaraq, aparıcı olaraq, müğənnə olaraq öz məsuliyyətini tamamlayıqla dərk etsə, belə gəlir ki, neqativ hallarımız da çox az olar. Hadi müəllim, mənim sizə gembolucu suallarım var, amma burada kitabınız gözümə sataşı bir balaca haşiyə çıxım. O kitabı da mən çalışıram, gizlədəm onu da nəsə tapılır. Yox, bəli, tapırıq, biz jurnalı bilmirsiniz. O kitab mənim ailəm üçün hazırlanan kitabdır, amma nəsə o kitab da görürəm ki. Çox maraqlı kitabdır, hər halda Hadi müəllim, sizi tanımaq istəyənlər bu kitabı oxuyub müəyyən qədər sizi tanıya bilərlər. 50 yaşım, günlə, ayla, xoşum gəlir bu şiirinizdən Hadi müəllim, topladığım sərbətimdir.
Uzaq yaxın dostlarımla yaratdığım ülfətimdir. Şeir yazmaq peşəm deyil, şeiriyyətə hörmətimdir. Nazım Hikmətin, bizim türk şairimiz Mikail Rəfiyə bir xitabən bir fikir var. Bilmiyorum, siz bilirsiniz, onu bilmirsiniz. Deyirsən, yaxşı şair ola bilərdin, amma professor oldun. Alim oldum. İndi ümumiyyətlə, bəlkə də bir balaca Hadim müəllim o yönünüzdən də danışaq. Ya bəlkə də nəğməsi ilə Gülyana xanım danışsın. O da olar. Hazırlayıb sizdən mən nəsə. Mən bir şey deyim, mənim anam Lənkarandan, Allah rəhmət eləsin, 86 yaşında dünyasını dəyişdi, müəllimə idi, kimya biologiya müəlliməsi idi. Şəhərdən kəndə ərə getmişdi. Kəndə müəllim gedib, orada da ki, kəndin cavanlarından biri bunu sevib, bunlar birbirini bir balaza sevib, sonra da ki, ailə qurmuşdular. Anam şeir yazardı, çox maraqlıydı, anam şeir yazardı, uşaqlıqdan bizə naz verərdi. Laylanıb, bunu öz şeirlərinlə layla deyərdi. Hətta sizin beşinizin başında o laylalar da müəyyən qədər sonra həyatda öz reallığını tapıb. İndi bir şey də deyim Səyyarə xanım. Anamın mənə laylasında 3 yaşında nə deyibsə, Allah Taala onları belə hissə-hissə gətirib yerinə çatdırıb. Orada bir şeir var, anamın şeiri var. Deməli, o şeiri mən tapdım, oxuyum Hadim Əli. Moskvadan mənə məktub yazarsan, raykomluğu rahatça bacararsan, deputat tək bağlı qapı açarsan, alim olsan sevinib öynərəm, nəzir verib zər bafta geyinərəm. Bafta, yəni bu lənkəlanların ləhcəsində nələsə belə zər bafta geyinərəm. Hamısı yerini alıb Fatih Bey. İnanın, elə bildiyinən ki, o xanım, hamısı taleyin qismətindən. Moskvada təhsil aldı, gəlib sonra qismət oldu, raykom oldu, sonra gəldik. Mələklər yazıb hamısı alim oldu. Qəribə, yəni belə şeylər, o da ərdəm analara məsləhət görürlər ki, uşağa belə kəskin söz demək. Uşağa həmişə yaxşı sözlərdir. Görünür. Uşağa naz verəndə onu nazla gedən, ona deyilən sən gözəlsən. Yəni ruhlandırıcı fikirlər. Bunu da söyləyirlər ki, belə olanda daha yaxşı olur. Nəinki uşağa elə azıqlayarsan, deyərsən, sən pis geyinirsən, bu nədir sənin üstün başın, bu nədir sən danışa bilmirsən. Belə-belə, əksinə ruh vermək, uşağa biraz da həvəsləndirmək. Bu, yəhudilərdən belə bir maraqlı bir söz danışırlar. Deyir, yəhudi və azərbaycanlı uşağını küçəyə oynamağa yola salır. Bizim azərbaycanlı ailəsidirik, mən bulam, get, heç kimdən işin olmasın, heç kimə sataşmasın, qalarsan bir qırağda qulaq açarsan, sakit ol, dinlə, birdən filan. Yəhudi uşağına deyir ki, get, küçədə olan uşaqların hamısından ağırlısan, hamısından güclüsən, hamısından zirəksən, hamısından yaraşıqlısan, get. Yəni artıq uşağa qapıdan çıxanda özünə inamışsın. O inamı uşaqda yaradır və uşağı həvəsləndirir. Biz bəzən uşağı ruhdan saldırırdır, birdən danışarsın ona. Üstü başın nədir belə sənin, betkinəm. Yəni bunların hamısı, bax dediyimiz o həmin fikrin içərisindən gəlir ki, könül dünyamızı nə qədər zənginləşdirsək, o qədər faydalı olur. Bəli, faydalıqları görərik. Gəlin Gülyan xanım, Hadim müəllim, icazə verin. Bir dinləyək, görək bizə hansı töhfəni verəcək. İstəyirəm ki, burada Hadim müəllim bir şirin mahnıya nəzirə yazıb, amma bilmirəm indi hansı mahnıya, kimə yazıb bu gözəl sözləri. Mən əldə elədim. Könül Kərimov oxuyur onu. Oxuyan bir mahnıya. Vaxt üçün oxuyardı. İndi istəyirəm ki, o sözləri bir balaca seyyah muğamında. Əlbəttə, buyurun. Xayliyə, şirin bir mahnı ilə bizdə. Amma digər bir xalq mahnısı. Dur gel dağda fena
sen bu tasa, beni oda atasan, kızıl gül sen bu tasa, beni oda atasan, ben o gülden değmem, ilelesen. O gülden değilem, ileye sen atasan. Üzü bir gül, sözü bir gül, saçı sümbül gül ondan. Dur gel kadan ben anlam, özü bir gül. Saçısın gül, gül olan. Dur gel kadan ben anlam. Hey, heyf o alovlu öten çanlara, uçan yat bu da tez konacaktı. Heyf güle benzer o dodaklara, heyf güle benzer o dodaklara, başka bir dodağa tokunacaktı bana. Anam. Senli günlerimin sonu görünür, senli günlerimin sonu görünür, bu bağ başkasını yaşatacaktı. Hesretin arkamca daim sürünür. Heyip, heyip, salma taş atacağım. Ay,